Deməli bu bizim hazırlıq dönəmimizdə, yəni ikinci mərhələdəki son oyunumuzdur. Rəqib də Şuvalan, bilir ki, bu çempionatda da bizə konkurensiya olan bir komandalardandır və bu oyunu axırda salmağımız da hazırlıq dönəmində son nöqtəyə qoyarkən ki, bilməli idi ki, bugünkü günə kimi hansı vəziyyətdədir. Oyuna gəldikdə oyun yaxşı, maraqlı oyun alındı. Komandanın oyundan razı qaldım. Düzdür, 100% razı qalmasam da, amma arası 70-80% razı qaldım. Xüsusilə də ilk hissədəki oyun ürəyimiz oldu. Dediyim tapışıqları komanda yerinə yetirildi. Yəni, nöqtə qoyduq biz hazırlığımıza. Ümumi götürəndə də bütün bu hazırlıqdan razı qaldım. Daha çox biz burada fiziki, həm də taktiki işlərlə komandanın məşğul oldu. Oyunları da biz bir gündən bir salmışdıq ki, yorğunluq fonunda. Üç oyun oynadıq, hansı ki biz Səbalin əvəz edici, Şüvələn, bir də biz ona Qaradağlı Ökbətən. Bu üç oyunda demək olar ki, komandadan istədiyimi ala bildim. Bir də bizdə yoxlama seleksiya xarakterli bir oyun keçirdi, yəni ki, Uğur komandası ilə. Orada daha çox biz baxışda olan futbolçulara şans verdik. O oyunda baxışa gələnlərdən istədiyimizi ala bilmədik. İndi futbolçuları biz iki yönlü istirahət veririk. Ondan sonra ayın 31-dən artıq üçüncü mərhələyə, çempionata hazırlığa başlayacaq. Hələ də biz belə deyək, demək olar ki, komandanı 80% formalaşdırmışıq, amma 1-2 pozisiyalar var ki, orada biz futbolçuların gəlməyini gözləyirik. Düşünürəm ki, bu pozisiyaları da biz gücləndirsək, komanda artıq çempionata hazır olacaqdır.